Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Salam dostlar, Trigintoceptum kanalındasınız və bilirəm, çox belə anormal oyunları sevirsiniz, ona görə də sizi üçün bilsiz nə oynayırıq? Mən çörək. Bəli, bu dəfə də çörək simulatoru. Bəli, oyun, yəni kanalda hər cür simulator var, arı simulatoru, nəm qəssab simulatoru, nə bilim, hand simulatoru, yəni itə tök simulatorları var. Bu da simulatorlardan biridir, amma biraz fərqlidir. I am bread, mən çörək. Və bu dəfə bu dəfə Allah nə demək istəyirdim? Hə, bu dəfə kontrolleri qoşdum, daha doğrusu loading desə deyək, pultları qoşdum. Pultları qoşdum və pultlarla şey eləyirik. Çörəyi idarə eləyirik. Bizim məqsəd, vaxt gedir, vaxt gedir. Bizim məqsəd qızarmaq. Bəli, qızar məni, yavə. Qızartmağa gedirik və çox səhv elədik. Bilsiz niyə? Belə çörək qırıla da bilər. Yəni bu arada sizə deyim. Sizə deyim, çox çətindir çörək. Düşdü. Bu arada pultum xarab pultdur biraz. Çörək. Ayda pultda düymələrini səhv sallam. Oba! Qəşək! Davay, razqon yıx. Ay bilə! Yox! Yox, 7% qaldı. Diyan, bu dəfə bizdikdir. Bu dəfə, deməli, bizim məqsədimiz görsünüz o qara tosteri uzaqda. O tosteri gev çatmaqdır. Tak, sağ, sol, tak. Bu qabaqlarını idarə edir, bu da arxalarını idarə edir. Aha, başa düşdüm. Ay bilə, balıq sümüyü də yapışdı üstümə. Balıq sümüyü! Sümüklü çörək olduq. Mən qızarmaq istəyirəm. Aha! Gördünüz siz bunu? Ay da qarışqa, ətağa qarışqa. Stolun üstü qarışqa. Deyən, evin yəsi hardadır? Başa düşmədim, bunu evin yəsi eləməlidir. Mən eləməli deyiləm axı. Davay, çörək, davay, bacarəsəm bunu. Zavod çörəyi alanda belə olacaqdır da, yəni çörəyin də öz-özünə gəzəcək. Bu, bilsiz nədir? Bu çörək elə belə çörəkdir. Bu, karantin dönəmində xüsusi yaradılmış çörəkdir. Ki, adam özü karantində də. Çörək onun yerini eləsin hamısını. Bilirsiniz, bu pultun düymələri o qədən basılmayıb ki, hər dəfə bastıqca xırt-xırt eləyir, elə bir qapı zatdır. Aha, əsas məsələ indi. Yox! Tak, mən orada raket görürəm, amma raketə yaxın durmağa 5-ci nöqtəm çatmır. Yox! Gözlə. Çörək gözlə. Biz bunu bacaracaq, gözlə. Yox, çörək. Davay. Bacardıq. Ətağa bacardıq. Tak. Çörək, həcanlama. Çörək. Səhv tərəfə getsin, çörək. Tak. Tak, divarla. Tak, çörək divarla. Bu pultlarla idarə eləmək söhbəti lap nostalji yaşatdı mənə. Yox, çörək! Yox. Yox, yaxşı yerə düşdük. Mən həyəcanlandım. Yox, çörək, yox! Çörək kosmosa uçdu. Görsünüz o paraltı şeyi, mən onu keçən dəfə görməmişdim. Mən onu baxmaq istəyirəm, o nədir? Tak, indi o nədir indi? Tak, bilsiniz necədir? Çox çətindir. Bilmirsiniz necədir? Mürəbbə! Mürəbbəli çörək olduq, deyəsən. Tak, çörək, əyalasan. Davay çörək, əyalasan. Mənə elə gəl ki, bu stolu aşırtmaq olur. Deyəm, biz nə vardıq belə süpür gücümüz oldu? Oradakı şeyə gidi süpür çörək olduq, davay. Davay çörək, bacarazsan bunu. Davay çörək, pis yeri yapışdı mı?
Çörəy, davay. Mən yer deşikli oldum. Ala. Ala düymələri sarsarlam arada. Of, mən bilsiz nə... Mən bilsiz nə zor çörəy idarə edə bilirəm. Tak, davay çörək. Çörəyin adı çörəkdir, bildiyiniz kimi. Çörək adi zavod çörəkdir. Adi zavod çörəkdir deyə çox qarşı hekayəsi var orada. Necə deyələr, zavod çörəkləri başına gələn hadisələr olur. Paketin içinə qoyulurlar, əllənirlər, nə bilim. Hər cür fiziki təmasla təcavüz olunur çörəklərə. Adı adi çörəklərdən biridir. Onun da başına elə şeylər gəlib. Ona görə də gördüyünüz kimi axırda bezib büzülüm mən. Və ya dediyim birinci variant xüsusi karantin çörəyidir. Bilirsiniz də bu son vaxtlar yeni funksiyalar falan gətirirlər. Tək evdən çölə çıxma, tək 5-ci nöqtəni qaldırma yerinə. Tak, bizim məqsədimiz xatırladım oradakı tosterin içinə girmək və qızarmaqdır. Qızart məni toster. Tak, toster! Yaxşı, onsuz da canımız sağsızdır. Davay toster, of, nə gördünüz nə Yox, səni söymək də olmur, çörəkdir. Ay səni quru çörək. Çörəyi başqa cür necə söymək olar yəni? Tak, toster, dayan. İndi əsas məsələ özümüzü tosterin içində salmaq. Yes. Yes, mən tostam. 20% 100 total quality cəm keyfiyyət. Of, mən tostam. Become toast ol. Və mənim kompüterim özünü tosterlə səhv salıb yenə. Kompüter yenə qızır, halbuki çox sadə bir oyundur. Bilmirəm niyə. Oba, davay tost. Aa, o tərəfə yox. Şo, məhv olduq. Aha, mənə nəsə deyir ki, daha doğrusu heç nə demir, prosto. Prosta ağlıma gəlib ki, ala yox. Ha. Of. Yaxşı oldu. Yaxşı elədim. Peşman deyiləm. Tak. Oh. Çörək 2 təkərə qalxdı. Təkər olsaydı. Çörək qalx. Yox, bu düymə deyil, bu düymədir. Tak, bu deyil, bu düymədir onda. Lan səni bişirən peçin qadasını alım. Of, da of. Prosta sual, toster hardadır? Yəni inanmıram ki, kimsə qonaq otağında toster olsun. Ay sada var, burada dincəl, biraz dincəl, özünə gəl. Tak, burayla hara gedirik? Mən orada daşına da ala bu bowling topunu salmaq istəyirəm. Mən gedirəm o tərəfə. Gəl bura, az qaldı. Bowling topunu salım, görüm haran qırıram. Çörəyin gününə, dirliyinə bax sən canı. Gedir şeyləri salmağa, daşı salmağa. Tak. Tosteri tapmaq üçün toster kimi fikirləşmək lazımdır. Toster olsaydım harada gizlənərdim? Yox. Bliya, bağışla. Davay, qalx. Qalx tosterin qənimi, qalx. Hoba. Yox, bu yox, bu. Hoba. İyaba. Şo, davay, sal görüm onu. Sal görüm. Mənim həyat hədəfim idi onu salmaq. Sal! Davay, qır televizoru. Of,
Of, ne kırdım. Davay, tükürüm onun yanına. Oh. Yanmış, yanan televizorun üstünde tost oluruq. Uy bla, temaya bak ya. Temaya bak ya, çörəyin bekarçılığına bak. Uy bla, bir tarafım yanıb ki. Niye yanıb bir tarafım? Şu. Tost keyfiyyəti. Yilmə dərəcəsi 100. Of, mən zor tostam. Mənim kimi tost tapa bilməzsiniz.